Düşünürsünüz ki demokratiya təhlükə altındadır. Şübhəsiz, mən həmişə demişəm ki, demokratiya gözəldir, amma insanlar onu çox vaxt öz-özünə verilmiş hesab edirlər. Bir çoxları üçün bu sadəcə bir sözdür, mənasını anlamağa belə çalışmırlar. Onlar onu qiymətləndirmirlər, nə qədər həssas olduğunu dərk etmirlər. Amma əslində hər şey çox sadədir, yalnız doğru və yanlış mövcuddur. Və bu adamın etdiyi hərəkətlər sərhədi aşır. O, sadəcə səhv etmir, o, monsterdur. Bəzən elə gəlir ki, o, bilərəkdən ən iyrənc əməlləri edir. Sadəcə bizi provokasiya etmək, əsəbləşdirmək və reaksiya verməyə məcbur etmək məqsədlə. Onun məqsədi xaos yaratmaq, qarışıqlıq salmaq, ənənələri pozmaqdır. O, bunu dəfələrlə edir. Robert De Niro Trump'ı sadəcə tənqid etmir, onu yerlə yeksan edir. Vance isə, nə deyim, o, belə dağıdıcı gücə hazır deyil. Bir anlıq ciddi siyasətçi rolunu oynayır. Növbəti anda isə De Niro onu Scorsese filmlərindəki killer dəqiqliyi ilə parçalara ayırır. Onun Trump'a sədaqətini, siyasi ikiyüzlülüyünü və demokratiya ilə bağlı rahat amneziyasını yerlə yeksan edir. Popcornunuzu hazırlayın. Hollywood əfsanəsi vitse-prezidenti pis komediya qəhrəmanına çevirdi. Biz qorxunc vəziyyətdəyik. 5-6 il əvvəl yadınızdadırmı, biz artıq bunları müzakirə edirdik. Mən deyirdim ki, belə şey ola bilməz, amma oldu. Tamamilə reallığın inkarı, yalan üstündə yalan və bu hələ də davam edir. Seçkilərdən sonraki çıxışı, dəli kimi, tam dəli. Və bu təkcə məni qorxutmur, bunu hamı anlayır. Gəlin açıq etiraf edək. Respublikaçılar partiyası çoxdan konservatorlar partiyası olmaqdan çıxıb. İndi bu, marionetlər şousudur. Əsas kuklaçı isə ölkəyə vecinə olmayan adamdır. Onun yandaşları isə təsirini itirməmək üçün hər şeyi bəraət qazandırmağa hazırdırlar. Amma Vance'in problemi ondadır ki, insanların yaddaşı onun istədiyi qədər qısa deyil. Bir vaxtlar Trump'ı tənqid edirdi. Elə bir inamla ki, heç vaxt yanında olmayacağını düşünürdü. Amma köhnə müsahibələr, sosial şəbəkə postları, videolar yox olmur. Yenidən üzə çıxır və göstərir ki, o vaxtlar Trump'ı demokratiyaya təhlükə, vəzifəyə layiq olmayan biri, əxlaqsız adam adlandırırdı. İndi isə o, öz tərəddüdlərini doğrultmaq üçün sirk akrobatı kimi fırlanır. Trump o qədər səviyyəsizdir ki, hətta təhqirləri belə gülünc səslənir. Düşüncələrini ifadə edə bilmir. Nə zəkası, nə məntiqi var. Sadəcə əlaqəsiz sözlər yığını. Bəlkə də onu təhlükəli edən məhz budur. Böyüklük maniyası olan və hakimiyyətə can atan bir adam və indi bu insan oyunda qalmaq naminə öz prinsiplərini satmağa hazır olanlarla əhatə olunub. Vance əvvəllər deyirdi ki, Trump konservativ dəyərlərin xəyanətçisidir. Ağ işçi sinifinə dünya onların əleyhinədir, mifini satır və yalnız özü onları qurtara bilər. Bunu dağıdıcı stratejiya adlandırırdı. Bəs indi nə dəyişdi? İndi kameraların qarşısında Trump'ın şüarlarını girov entuziyazmı ilə təkrarlayır. Trump'ı müdafiə etmək üçün edilən hər aciz cəhd, nə qədər gülünc göründüyünü dərk edən insanın can çəkişməsidir. Amma artıq geri dönə bilmir. Amma ən dəhşətlisi odur ki, Vance Trump'ı əvvəlcə qınayıb, sonra isə siyasi cəhətdən sərfəli olan kimi məmnuniyyətlə onun qucağına atılan respublikaçılar siyahısında birinci deyil. Onlar bilirlər ki, Trump fırıldaqçıdır. Bilirlər ki, ölkəni dağıdır. Özləri demişdilər. Amma sonra nədənsə fikirlərini dəyişdilər. De Niro isə hər şeyi yadda saxlayır. Onun üçün Vance sadəcə daha bir satqın deyil, siyasətin nə hala düşdüyünün simvoludur. Vance vicdanımı hakimiyyətə satıram adlı ucuz Broadway tamaşasıdır. Bir vaxtlar işçi sinfinin dürüst oğlan obrazı ilə karyera quran adam, indi özünün karikaturasına çevrilib. O, Trump üçün bir dəfəlik aksesuara, mitinglərində insana bənzər bəzək əşyasına çevrildi. İmmiqrasiya məsələsində də geri qalmır. İndi deyir ki, deportasiyalar kütləvi olmalıdır. Onun sözləri distopiya səslənir, amma o reklam şüarı oxuyurmuş kimi inamla danışır. Vance kimilər heç vaxt Trump'ın etibarını qazanmayacaq. O sadəcə istifadə edilə bilən bir alətdir. Trump üçün belə insanlar sərfəli olduqları müddətcə var. Vance şübhəli bir yeni oyunçudur. Onsuz da heç vaxt özlərindən biri kimi qəbul edilməyəcək. Qalan hər kəs üçün isə Vance şərəfini illüziya uğrunda satan bir siyasətçidir. Hakimiyyət bunu ona bağışlamayacaq. Çünki bu sadəcə karyera naminə baxışlarını dəyişən növbəti siyasi fiqur deyil. Bu Trump'ın fəlakət olduğunu mükəmməl anlayan bir insandır. Buna baxmayaraq Vance tərəddüdlərini necə izah etməyə çalışsa da, sonda təslim olmağı seçdi və əbədi olaraq boyun əyən biri kimi qalacaq.
O kəslərə ki, bir vaxtlar həqiqəti söyləyirdi, sonra isə onu tapdaladı. Və heç bir çıxış, bəhanə, vədlər onu bu rüsvayçılıqdan xilas etməyəcək. İnsan birdən-birə siyasi mövqeyini dəyişəndə, bu hələ də mümkündür izah etmək üçün. Amma bunu elə sürət və təkəbbürlə edəndə ki, öz keçmişini silir, artıq siyasi riyakarlıq sənətidir. İndi isə bir zamanlar Trump'ın ardent tənqidçisi olan, sözün əsl mənasında onun təhlükəsi barədə kitablar yazan Vance birdən-birə ən sadiq fanatına çevrilib. Nə oldu? Yeni heç nə. Sadəcə hakimiyyətə can atması prinsiplərdən daha güclü oldu. Robert De Niro dələduzları, fırıldaqçıları və ikiyüzlü siyasətçiləri tanımağı bacaran bir insandır və bunu diqqətsiz buraxmaq fikrində deyildi. Bu artıq sadəcə bütün siyasi mövqələrini dəyişməsi və tarixinin real vaxtda yenidən yazılmasıdır. Əvvəllər Trump'ı diktatorlarla müqayisə edirdi və hətta açıq şəkildə deyirdi ki, o ölkəni fəlakətə aparır. İndi isə yanında durub başı ilə təsdiqləyir, əl çalır və məktəbli kimi onun sözlərini təkrarlayır. Sanki xuliqanlarla dostlaşmaq istəyir. Bu artıq sadəcə inancın xəyanəti deyil, ideoloji egzorsizmdir. Amma Robert De Niro yalnız Vance'i prinsiplərə xəyanətdə ittiham etmədi. Həm də göstərdi ki, müasir dünyada bir siyasətçinin öz keçmişini necə asanlıqla silməyə çalışdığı mümkündür. İnternet isə, məlum olduğu kimi, heç nəyi unutmur. Onun köhnə müsahibələri, kitabları, gurultulu bəyanatları, bunların hamısı qalıb və indi ona elə baxırlar ki, sanki dünən ananaslı pizzadan nifrət etdiyini qışqıran adam idi. Bugün isə turş sifətlə hamını buna ən sevdiyi yemək olduğuna inandırmağa çalışır. Və ən gülməlisi onun çevrilməsidir ki, o doğru sözləri ustalıqla, amma gülünc şəkildə deyir, amma elə görünür ki, sanki özü də dediklərinə inanmır. Hətta Trump belə qərara gəlib ki, öz şəxsiyyəti sadəcə mənfəətlə satıla bilən bir məhsuldur. Və indi o, məmnun bir təbəssümlə gəzib dolaşır. Amma bütün görkəmi ilə kameranın qarşısında mətn oxuyan girovu xatırladır. De Niro bilir ki, Vance kimi adamlar sadəcə siyasi ritorikanı dəyişmirlər. Onlar siyasəti sirkin bir növ tamaşasına çevirərək, həqiqətin artıq əhəmiyyət kəsb etmədiyi bir vəziyyətdə demokratiyanı dağıtmağa kömək edirlər. Vance artıq siyasətçi deyil. O ikinci dərəcəli aktyordur, hansı ki onun heç olmasa kimsə tərəfindən ciddi qəbul ediləcəyinə ümid edir. Amma o bu rolu nə qədər uzun oynayırsa, bir o qədər çox insan bu tamaşanı görür. Bədbəxt və ən əsası sonuncu cümləsinə qədər saxtadır. Robert De Niro, həyatında mafiya üzvlərindən tutmuş siyasi dələduzlara qədər hər kəsi görmüş bir insandır. Və o bu sirkin gözə görünməz şəkildə ötüb keçməsinə imkan vermək fikrində deyildi. Məsələ təkcə Vance-də deyil, bu daha ciddi bir xəstəliyin simptomudur. İnandıqları dəyərləri qalstuk kimi dəyişən siyasətçilər. Bu sadəcə bir problem deyil. Bu birbaşa demokratiyaya təhdiddir. Hakimiyyət prinsiplər məsələsi olmaqdan çıxıb, kiminsə başqalarından daha yaxşı alçala bilməsi məsələsinə çevrildikdə, sistem içərdən çürüməyə başlayır. Vance isə insanların onun özünü satdığını görməyəcəyini düşündü. Doğru sözləri deməyin kifayət edəcəyinə və heç kimin bunu anlamayacağına inandı. Amma internet heç nəyi bağışlamır. Vance Trump haqqında bütün fikirlərini yenidən dəyərləndirdiyini deyə-deyə, şəbəkə onun Trump'ı təbii fəlakət adlandırdığı köhnə videoları ilə partladı. Və məhz burada De Niro öz zərbəsini endirdi. O bunun sadəcə siyasi mövqe dəyişikliyi olmadığını göstərdi. Bu öz tərəfdarlarını belə hörmət etməyən bir insan qarşısında təslim olmaqdır. Vance elə bilirdi ki, keçmişi sadəcə silib atmaq olar. Amma əsas məqamı unudurdu. Trump zəiflərə nifrət edir və insanın özünü satmasından daha zəif bir şey yoxdur. De Niro Vance'i parçalayandan sonra internet işini gördü. Onun qalan son reputasiya qırıntılarını da məhv etdi. TikTok, Twitter, Instagram, bütün şəbələrkə Vance təkcə qorxaq kimi deyil, tam bir lağ obyekti kimi görünürdü. Xüsusilə bir şəkil çox yayıldı. Vance'in üzü Taksi Şoförü filmindən məşhur səhnədəki De Niro'nun yerinə qoyulmuşdu. Orada Vance izah etməyə çalışırdı ki, niyə belə tez fikir dəyişib, amma De Niro ona acınacaqlı bir mənzərə kimi baxırdı. Amma ən sərt olanı MAGA icması daxilindəki reaksiyadır. Vance həmişə xalqı anlayan biri kimi qəbul olunurdu. Amma bu qalmaqaldan sonra hətta Trump'ın ən sadiq fanatları da düşünməyə başladılar. Əgər o Trump'a olan nifrətini bu qədər asanlıqla göstərdisə, siyasi küləklər yenidən dəyişəndə nə edəcək? Və bax, burada həqiqi bir panika başladı. Vance'in komandası qalanı xilas edək rejimini işə salmağa çalışdı
Amma insanlara necə izah edəcəksən ki, 2 il əvvəl Trump'ı axmaq adlandırırdın. İndi isə birdən-birə onun siyasi dahiyanə olduğunu qərara aldın. Vance özünü doğrultmağa çalışdı, amma səsi cinayət başında tutulmuş bir insanın səsinə bənzəyirdi. O bilirdi ki, zərbə Vance'in gözləmədiyi yerdə vurulmuşdu. O təkcə De Niro'ya ictimai davada uduzmadı, həm də öz hekayəsinə nəzarəti itirdi. Siyasətdə bu ölümcül ola bilər. Əgər hətta öz müttəfiqlərin belə səni ciddi qəbul etməyi dayandırsa, sən faydasız bir kuklaya çevrilirsən. O sistemi ifşa etdi, burada siyasətçilər öz mövqələrini bildirmək əvəzinə çəkmələri öpməyi üstün tuturlar. Vance düşünürdü ki, o özünü aldatmaqla qalib gələcək. Amma məlum oldu ki, o sadəcə olaraq özünün siyasi ölüm hökmünü imzalayıb. O qədər vaxtını özünün əsl dost olduğunu sübut etməyə çalışaraq keçirdi ki, o bir şeyi anlamadı. Trump müttəfiqlər axtarır, ona fanatiklər, marionetka qulluqçuları lazımdır. O öz yanında bərabər olanları görmək istəmir, yalnız onun tamamilə cəfəngiyyatlar söylədiyi zaman əl çalanları istəyir. Vance Trump üçün digər hər kəs kimi istehlak materialıdır. Artıq faydasız olduqdan sonra boş bir kola qutusu kimi atılacaq. Ən gülməlisi isə budur ki, MAGA seçiciləri bunu görürlər. Kimsə çərçivədən kənara çıxan kimi, onu qurultaylarda dərhal fitə basmağa başlayırlar. Vance artıq hiss edir ki, onun öz auditoriyası ona şübhə ilə baxmağa başlayır. Əlbəttə, o, konservativ televiziya şoularında liberal təbliğat haqqında bağırıb, elitlərin ittifaqından şikayətlənə bilər. Lakin bu, hamının diqqətinə çatdırdığı gerçəyi silməyəcək. Və bu cür insanlar üçün ən qorxulu şey budur ki, bir gün insanlar onların aldadıldığını görəcəklər.